Sağlıq Elmləri doktoru. Xanım Matilda Kaynar Baykızına verirəm. Öncə deyim ki, xanım rus dilində danışacaqdır. Auditoriya üçün problem deyil, yəni tərcümə etmək vacibdirmi? Başa düşür. Решение этой общей для всех.
всех народов проблемы с научных и теоретических позиций. Я выучил все время на голову. Ortak mədəniyyətin yaradılmasında bu yazılan birləşdirilməsi baxımından bunların Astanadakı olan Türk Akademiyası bu istiqamətdə müəyyən işlər aparır. Amma теперь хотелось бы вкратце рассказать о имени Türk Akademiyası. İndi sizə Türk Akademiyasının hansı işlər gördüyü haqqında məlumat vermək istəyirəm. İnisiativa создания Türk Akademiyası, которая занималась изучением и исследованием языка, истории, культуры тюркоязычных народов, принадлежит президенту Казахстана Нурсултану Абишевичу Назарбаеву. Это шеф-министр, который говорит, что тюркоязычные тарихи, фарсифасы, язычные, дивертерные голосы, истиганатында işlerine paralmasının teşebbüsü ilk defa Казахстан Республикасының президенті Назарбаев чыкты. И впервые высказаны в октябре 2009 году на 9-м саммите президент Казахстана Назарбаева объявил об открытии единого научного центра международной тюркской академии. В работе конгресса приняли участие президент Турции Абдуллах Гюль, а также известные ученые-психологи из Казахстана, из Турции, США, из России, из Татарстана, Якутии, Башкирии, из Узбекистана, из Киргизстана. Burada Türkiye Prezidenti de iştirak etmişti, işlere ve bundan başka da bütün alimler, bütün Türk problemleriyle meşgul olan bütün başka alimler de yani bu görev icbası katılmıştı. Главная цель – осуществление исследований, позволяющих описать динамику и законы, характерные языка и литературы, культуры и истории тюркского мира с древности до современности, охарактеризовать исторические изменения и события, определить роль личности и человеческого фактора в исторических процессах, выявить на основе самобытных сведений общие ценности и особое место тюркской культуры. Türk mədəniyyətinin fəlsəfəsinin və başqa aspektlərinin üzə çıxarılması istiqamətində işlərin aparılması üçün deməli, bu akademiyada müəyyən proqramlar tərtib olunmuşdur. Проведение фундаментальных исследований в области тюркологии, создание единой международной базы данных по тюркологии, электронной информационной системы научно-технологических исследований. Burada müəyyən Türk ulusal sayının mədəniyyətin və təhsilin təkmilləşməsi istiqamətində işlərin aparılması, elmi tədqiqatların koordinasiyası Türkiyə sahəsində etnoturizmin və etnomədəniyyəti, Türk xalqlarının etnoturizmin və etnomədəniyyətinin tədqiqatı məsələsi qoyulmuşdur və Türk dövlətlərinin birləşməsi və bir-biri ilə qarşılıqlı əlaqələr problemi ortaqlıq olunmuşdur. Задач очень много. Сейчас у нас при Академии разработано более 20 фундаментальные проекты. Это проекты охватывают и языки, и литературу, и историю, археологию, мировоззрение, искусство, даже интеллектуальные игры, спортивные, комнатные спорты. То есть охватывает все. Türk xalqları ilə bağlı çeşitli sahələrdə. Bu sahələr, yəni alanlar çox genişdir. Mövlaki elmin və ictimai həyatın bütün sahələrini əhatə edir.